Kamran müəllim, müsahibə üçün minnətdaram. Vətən müharibəsində qazandığımız qəlbə münasibətini sizi təbrik edirəm. Təşəkkür edirəm, Şahin müəllim. Və ümumiyyətlə, mən də sizləri təbrik edirəm, bütün Azərbaycan xalqını təbrik edirəm vətən müharibəsində qələbəmiz münasibəti ilə. Doğrudan da biz böyük tarixi günlər yaşadıq. Bu 44 gün bizə 44 il yox, 444 ilə bir bərabər 44 gün yaşadıq. Çünki biz indiki dövrdə, müasir dövrdə qısa bir müddət ərzində torpaqların azad işğaldan azad edilməsi bu elə də asan bir məsələ deyildi. Azad məsələ deyildi və biz ölkə başçısı, ölkə prezidenti, Ali Başkomandan Cənab İlham Əliyevin ətrafında bütün Azərbaycan dövləti, bütün dövlət qurumları, Azərbaycan cəmiyyəti, Azərbaycan vətəndaşları doğrudan da birləşdilər, yumruq kimi birləşdilər və biz tarixi qələbəyə nail olduq. Biz sizinlə çox görüşdük müharibə zamanı müxtəlif rayonlarda, xüsusilə bu mülki sakinlərin bombardmana, terora məruz qaldığı ərazilərdə görüşdük. Elə istərdim ki, müharibə dövründəki fəaliyyətinizlə başlayaq söhbəti. Yəni, müharibə dövründəki fəaliyyətlə bağlı onu qeyd etmək istərdim ki, prokurorluq orqanları müharibə dövründə qanunla, Azərbaycan konstitusiyası ilə, Azərbaycan qanunları ilə öz əllərinə düşən vəzifə borclarını yerinə yetiriblər. Və təbii ki, ilk gündən başlayaraq Ermənistanın silahlı qüvvələri Azərbaycanın silahlı qüvvələri qarşısında tab gətirməyərək, geri çəkilmək məcburiyyətində qalaraq əsas hədəf mülki bizim şəxsləri seçmişlər, mülki obyektlərimizi, mülki infrastrukturu seçmişlər və bununla da bağlı təbii ki, prokurorluq orqanları əsas cinayət təqibi orqanı olaraq bu kimi faktların, cinayətlərin ilkin sənədləşdirilməsi, rəsmiləşdirilməsi, ilkin hadisə yerinə baxışların keçirilməsi, ilkin sübutların toplanması, bununla bağlı bir sivil proseslər qanunverici əsasən prokurorluq orqanlarının üzərində mühüm vəzifələr düşürdü və prokurorluq orqanları bu sahədə hesab edirəm ki, həm Respublika Baş Prokurorluğunun müvafiq qurumları, eyni zamanda Azərbaycan Respublikasının hərbi prokurorluğu, hərbi kişilərlə bağlı, hərbi sahədə törədilən cinayətlərlə bağlı, erməni hərbiçilərinin törətdikləri cinayətlərlə bağlı və eyni zamanda bizim şəhər rayon prokurorluqları, xüsusən də mən qeyd etmək istərdim, fürsətdən istifadə olaraq bizim cəbhə boyu, yəni təmas xəttində yerləşən rayonlarımızın prokurorları və onların əməkdaşları hesab edirəm ki, qanunla öz əllərinə düşən vəzifələrin icrasından layiqincə gəldilər və bütün bu erməni cinayətlərindən bağlı Ermənistan tərəfindən, həm silahlı birləşmələr tərəfindən, həm erməni muslular tərəfindən törədilən bütün cinayətlərə dair ilkin sübutları hesab edirəm ki, kifayət qədər keyfiyyətli topladılar, yəni beynəlxalq standartlara uyğun olaraq toplamışlar və bu sahədə istiqamətimiz, fəaliyyətimiz də davam edir. Kamran müəllim, siz o vaxt bir mətbuat konferansı da keçirmişdiniz və o mətbuat konferansından sonra bizim bir müsahibəmiz olmuşdu, kiçik bir müsahibəmiz. Toplanılan materialın aqibəti ilə bağlı, perspektivləri ilə bağlı danışmışdınız. Bu sahədə nəsə var mı yenilik? O sahədə bizim işlərimiz gedir. Biz yəqin ki, ölkə prezidenti Cənab İlham Əliyevin son çıxışlarında da biz diqqət yetirsək, bütün bu məsələlər daim ölkə prezidenti tərəfindən diqqət mərkəzində saxlanılır. Bu bizim fəaliyyətimiz, prioritet istiqamətlərimizdən biridir. Həm prokurorluğun, hüquq mühafizə orqanlarının, eyni zamanda bizim digər aidiyyatı qurumların, o cümlədən Xarici İşlər Nazirliyinin bu sahədə biz işləyirik. Təbii ki, biz çalışacağıq ki, bütün bu əldə olunmuş sübutlar beynəlxalq müstəviyə qaldırılsın. Beynəlxalq məhkəmələrdə biz öz çəkişmələrimizi Ermənistan dövlətinə, Ermənistanın vəzifəli şəxslərinə qarşı, Ermənistanın konkret dövlət qurumlarına qarşı biz bu məhkəmə proseslərini başlayacağıq və ümid edirəm ki, bizim orada kifayət qədər uğurlar əldə etməyimiz üçün kifayət qədər sübutlarımız da mövcuddur. Müharibə başa çatdı və yeni dövründə öz qayğıları var. Bu saat hansı sahələrə fokuslanmışsınız? Təbii ki, müharibədən sonrakı dövrlərdə qarşıda duran vəzifələr çoxdur. Ümumiyyətlə, dövlətimiz qarşısında, bütün dövlət qurumları qarşısında duran vəzifələr çoxdur və prokurorluq orqanları da dövlətin əsas qurumlarından biri olaraq üzərimizə vəzifələr çox düşür. İlk növbədə mən qeyd etmək istərdim ki, işğaldan azad olunmuş ərazilərdə təhlükəsizliyin təmin edilməsi ilə bağlı üzərimizə mühüm vəzifələr düşür. Bu sahədə prokurorluq orqanları, hərbi prokurorluq orqanları öz sözlərini deməlidirlər. Yəni, təhlükəsizliyin bərpa olunmasında, təmin edilməsində yaxından iştirak etməlidirlər. Bundan əlavə deməli, bilirsiniz ki,
hal-hazırda ölkə prezidentinin də qeyd etdiyi kimi quruculuq işləri başlayacaqdır. Həmin işğaldan azad olunmuş ərazilərdə. Hesab edirəm ki, bu quruculuq işlərində də prokurorluq orqanlarının yaxından iştirak etmək üçün potensial imkanları vardır. Biz bu imkanlardan istifadə edəcəyik. Növbəti bir məsələ təbii ki, işğaldan azad olunmuş ərazilərlə biz danışdıqda, bu barədə söhbət açdıqda həmin rayonlarla bağlı, həmin rayonların prokurorluq orqanları vardır, qurumları vardır. Onlar bildiyi kimi müxtəlif ərazilərdə yerləşmişlər indi. Biz o prokurorluqların fəaliyyətində yenidən baxmalı, onların iş qabiliyyətini, funksional iş qabiliyyətlərini daha da gücləndirmək istiqamətində işləməliyik. Cənab Baş Prokuror, Ermənistanın müharibə dövründə və daha əvvəl Azərbaycana qarşı cinayət törətmiş, hazırda həbs edilmiş şəxsləri ilə bağlı məlumat verməyinizi istəyərdim. Ümumiyyətlə, istərdim ki, bu mövzuda biraz ətraflı danışaq. Kifayət qədər geniş mövzudur. Mən əvvəl də çıxışımda mətbuat konferanslarında demişdim, biz bu Ermənistan Silahlı Birləşmələrinin Azərbaycan xalqına törətdiyi cinayətləri bir neçə mərhələyə və yaxud bir neçə qrupa bölə bilərik. Bu ilkin olaraq deməli birinci atəşkəsə 1994-cü ilə qədər törədilən cinayətlərdir. Ümumiyyətlə Qarabağ münaqişəsi 1988-ci ilin fevral ayından başlamışdır və həmin dövrdən 1994-cü ilin may ayının 12-sinə qədər olan cinayətlərlə bağlı bu bir mərhələdir. Belə deyək ki, vəhşi cəsinə cinayətlər törədilmişdir. Onların içərisində mən elə Xocalı soyqırımını qeyd edə bilərik və digərlərini. Və bundan sonraki biz qeyd edirik ki, 1994-cü ildən atəşkəs olmuşdur. Amma gəlin bir faktda qeyd edək ki, bu atəşkəs dövründə də Ermənistan Silahlı Birləşmələri öz təcavüzkə siyasətlərini dayandırmamışlar. Ümumiyyətlə, Ermənistan hakimiyyəti və həmin dövrdə də kifayət qədər Azərbaycanın həm hərbiçilərinə qarşı, həm mülki əhaliyə qarşı cinayətlər törədilmişdir, ölüm faktları baş vermişdir və bu hər bir faktla da bağlı ayrıcə cinayət işləri başlamışdır. Növbəti bir mərhələ kimi biz 2016-cı ilin aprel hadisələri zamanı bu da həmin dövrdə də yenə mülki əhaliyə qarşı cinayətlər törədilmişdir və sonuncu deməli iyul hadisələrindən bağlı Tovuz rayonunda baş verən hadisələr və növbəti artıq 27 sentyabrdan ikinci vətən müharibəsi başlayan dövrdən. Hətta mən hesab edirəm ki, 2-ci vətən müharibəsindən başlayan 27 sentyabrdan 10 noyabra qədər törədilən cinayətlər və 10 noyabrdan sonra da bu cinayətlər silsiləsi davam edir. Müxtəlif formatlarda, müxtəlif formalarda bu davam edir. Yalnız biz onu demək istəyirəm ki, ərazilər minalanmışdır, minalardan təmizlənmə prosesləri gedir, çox ağrılı gedir. Ölkə prezidentimiz də cənab İlham Əliyevdən çıxışında qeyd etdi ki, Ermənistan tərəfi bununla bağlı xəritəni vermir, çünki o minalanmış ərazilərin onlarda özlərində xəritəsi var və bu proses də ağır gedir və bizim vətəndaşlar bəzən bu minalara düşürlər və həlak olanları var. Yəni, qeyd etdiyim odur ki, bu cinayətlər hamısı prokurorluq orqanları tərəfindən, həm mülki prokurorluq orqanları tərəfindən, həm hərbi prokurorluq tərəfindən sənədləşdirilmişdir və hərbi prokurorluqda xüsusi istintaq şöbəsi yaradılmışdır. O xüsusi istintaq şöbəsi yalnız Ermənistan silahlı birləşmələrinin Azərbaycan xalqına, Azərbaycan hərbiçilərinə qarşı törətdikləri cinayətlərin istintaqından məşğuldur və kifayət qədər işlər də olub, məhkəmə gedən işlər də olub, axtarışa verilən şəxslər də olubdur. Bu daim bizim prioritet istiqamətlərindən biridir. Bunun iki əhəmiyyəti var. Həm təqsirli şəxslərin məsuliyyətə cəlb edilməsi istiqamətində bu çox vacibdir. Yəni, cinayətin cəzasız qalmaması baxımından bu çox vacibdir. Həmçində Azərbaycan xalqının tarixi üçün, növbəti nəsillər üçün, bizim yeni nəsillər üçün bu vacibdir. Onlar tarixi bilməlidirlər. Beynəlxalq axtarış barədə dediniz, belə bir sual vermək istəyirdim elə məndə. Azərbaycana qarşı hərbi cinayətlərdə adı keçən adamlar ki var, Ermənistandan olan ermənilər var, silahlı şəxslər. Onların axtarışı, həbs edilməsi istiqamətində hansı işlər gedir? Xüsusilə bu qondarma qurumun separatçı rəhbərləri barədə. Onlarla bağlı mən onu qeyd edə bilərəm ki, biz bütün aidiyyəti orqanlara axtarış məhkəmələrin qərarlarını göndərmişik. Biz planlaşdırdıq ki, bununla bağlı gələcəkdə növbəti mərhələdə Interpolun rəhbərliyi ilə də görüşməyə və bu sahədə biz Interpoldan da xahiş edib, Interpola müraciət edib bu sahədə fəaliyyətlərini daha da gücləndirməsini xahiş edəcək. Bizim belə bir görüş Interpolun katibliyi ilə nəzərdə tutulur. Hansı vəzifələr var yerədə? Artıq
biz müharibə dövründən də danışdıq, müharibə dövründən sonra həyata keçirilən işlər barədə də danışdıq. İrəlidə hansı vəzifələr gözləyir bizi? Xüsusilə nəzər alsaq ki, pandemiya şəraitidir, bu dövrün özünə məxsus cinayətləri var. Pandemiya şəraiti doğrudan da bütün dövlət qurumlarının, vətəndaş cəmiyyətinin, hər bir konkret şəxsin belə deyə, həyat tərzini, iş üslubunu dəyişdi. Bu tək Azərbaycan ilə bağlı deyil, bu ümumiyyətlə dünyada bilirsiniz ki, gələn bir prosesdir və Azərbaycan Prezidenti Cənab İlham Əliyevin və Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın həyata keçirdiyi məqsədə yönlü tədbirlər, səylər nəticəsində təbii ki, bu pandemiyanın, bu bəlanın qarşısı kifayət qədər alındı və onun zərərlərinin, onun mənfi nəticələrinin minimuma endirilməsi Azərbaycan üçün təmin edildi. Hesab edirəm ki, bu daha çox tibbi bir problemdir. Eyni zamanda nizam, intizam, hüquq qaydalarına əməl edilməsi ilə birbaşa bağlılığı olan bir tibbi problemdir. Və buna görə də bildiyiniz kimi qanunvericiliyə də müəyyən dəyişiklər oldu. Cinayət qanunvericiliyinə, inzibati qanunvericiliyə və bu sahədə prokurorluq orqanları kifayət qədər digər dövlət qurumları ilə birlikdə kifayət qədər işlər gördülər. Və iki istiqamətdə, birincisi vətəndaşların, əhalimizin maarifləndirilməsi istiqamətində bu pandemiyayla bağlı və ikinci qanun tələblərini pozan şəxslər cobuz şəkildə, mən xüsusi qeyd etmək istərdim, cobuz şəkildə pozan şəxslər barəsində cinayət təqibi və inzibati tədbirlərin həyata keçirilməsi istiqamətində. Xüsusi ağırlıq inzibati fəaliyyət sahəsində bizim daxili işlər orqanlarının üzərinə düşdü. Və hesab edirəm ki, onlar da bizim həmkarlarımız bunun öhdəsindən layiqincə gəldilər, amma prokurorluq orqanlarının əməkdaşları da, bizim prokurorlarımız da kifayət qədər bu işdə fəal oldular və digər dövlət qurumları, o cümlədən Daxili İşlər Nazirinin əməkdaşları birgə fəaliyyət göstərdilər. Təyinatınızdan təxminən 7 ay keçir. Siz baş prokuror kimi çox ciddi bir islahat prosesinin başında durdunuz. Təbii ki, cənab prezidentin tövsiyələr və verdiyi tapşırıqlar əsasında. Amma görülən işlər və aparılan islahatların nəticələri barədə danışmaq istəyirəm. İstərdim ki, bu barədə danışaq. Və eyni zamanda doğrudan çox maraqlıdır mənə. Oturuşmuş, kök atmış bir strukturda islahatlara başlamaq nə qədər çətin oldu sizin üçün və hansı nəticələriniz var? Tamamilə doğru buyurursunuz. Mən may ayının birində bu vəzifəyə təyin olunarsan, möhtərəm cənab prezident tərəfindən video formatda qəbul edildim və o mənə çox bu sahədə çox mühüm tapşırıqlar və tövsiyələr verdi, əsas istiqamətləri müəyyən etdi və biz bu müddət ərzində çalışdıq ki, Azərbaycan prokurorluğunun yeni dövrün tələblərinə uyğun olaraq bu islahatları həyata keçirək. İlk növbədə Azərbaycan Respublikası baş prokurorluğunun strukturunda dəyişiklər oldu. Əvvəl 15 idarə şöbə fəaliyyət göstərirdisə, indi artıq bu idarə və şöbələrin sayı 18-ə qaldırıldı. Bu da yalnız biz kəmiyyət dəyişikliklərindən söhbət getmir, bu da ümumiyyətlə keyfiyyət dəyişikliklərindən söhbət gedir. Yeni yaradılan idarələr prokurorluğun yeni fəaliyyət istiqamətlərindən bağlıdır. Ümumiyyətlə, hər hansı bir dövlət orqanı, hər hansı bir dövlət qurumu söhbət yalnız prokurorluqdan getmir və yalnız Azərbaycandan söhbət getmir. Ümumiyyətlə, bütün dünyada yəni müəyyən zaman dəyişdikcə, şərait dəyişdikcə, iqtisadi sosial proseslər dəyişdikcə, dövlət qurumlarının fəaliyyətinə də yenidən baxılması zərurəti meydana çıxır və onların fəaliyyət istiqamətlərində müəyyən dəyişikliklər etmək zərurəti meydana çıxır. Və bununla bağlı da hesab edirəm ki, biz ölkə başçılığının tapşırığına əsasən biz beynəlxalq təcrübəni də yaxından öyrəndik, digər ölkələrin prokurorluq orqanlarının fəaliyyətindən bağlı və kifayət qədər hesab edirəm ki, əhəmiyyət daşıyan, keyfiyyət etibarilə əhəmiyyət daşıyan bir sıra dəyişikliklər biz həyata keçirdik. Bunlardan bir neçəsi üzərində mən dayana bilərəm. Bunlardan biri cinayət təqibindən kənar fəaliyyətlə bağlıdır, prokurorluğun fəaliyyəti. Çünki bilirsiniz, Sovetlər dövründə prokurorluğun fəaliyyəti çox geniş idi. Bütün sahələr prokurorluğun ümumi nəzarət kimi funksiyası var idi. Bu, Sovetlər dövründə belə idi. Bəzi ölkələrdə yenə bu fəaliyyət istiqaməti qalır. Amma biz 2000-ci ildə artıq prokurorluqda islahatlar həyata keçiriləndə biz bu ümumi Sovetlər dövründə miras qalmış prokurorluğun bir sıra fəaliyyət istiqamətlərindən biz imtina etdik. İkinci bir mövqe də var ki, bu daha çox anglosakson
hüquq sistemində mövcuddur. Yəni, prokurorluğun fəaliyyəti yalnız sırf cinayət təqibinlə bağlı fəaliyyət olmalıdır. Ancaq prokurorluğun fəaliyyəti məhkəmələrdə dövlət tamı müdafiə edilməsindən bağlı olmalıdır. Və üçüncü yanaşma var. Üçüncü yanaşma da ondan ibarətdir ki, prokurorluğun fəaliyyəti əsasən bu kontinental hüquq sistemində, Alman-Fransız hüquq sistemində daha çox bu mövqe dəstəklənir. Yəni, prokurorluq müstəqil bir dövlət qurumu kimi, müstəqil dövlət qurumu kimi onun əsas fəaliyyəti, cinayət təqibi sahəsində fəaliyyət olmaqla yanaşı, onun cinayət təqibindən kənar fəaliyyəti. Yəni, ictimai maraqlar naminə iddia vermək məhkəmədə qalmaq, ictimai maraqlar naminə cəmiyyətin bəzi müdafiə ehtiyacı olan təqəbəsini maraqları naminə məhkəmələrdə iddia qaldırmaq və digər prosessual addımlar atmaq səlahiyyətinə malik olmasından söhbət gedir. Bax, bu istiqamətdə biz cinayət təqibindən kənar fəaliyyət əsasən bunu əhatə edir. İnzibati icraatda prokurorluğun daha çox səlahiyyətinin artırılması və eyni zamanda cəmiyyətdə xüsusi müdafiəyə ehtiyacı olan şəxslər, az yaşlardan söhbət gedir burada, yaşlı nəsildən söhbət gedir, onların hüquqlarının müdafiəsi ilə bağlı prokurorluğun səlahiyyətlərini genişləndirməsi. Bu bir istiqamət. İkinci bir istiqamət daha çox bizim gələcəkdə istifadə edəcəyimiz islahatlar nəticəsində əmlak müsadəsindən bağlıdır. Bir çox korrupsiya cinayətləri, təsərrüfat, iqtisadi cinayətlər, onlar əsasən dövlətə, vətəndaşlara və yaxud bələdiyyə əmlakına hüquqi fiziki şəxslərə vurulan maddi ziyanlarla bağlıdır. Və təbii ki, bu cinayətlərin nəticəsində ən əsas məsələ vətəndaşların və yaxud dövlətin pozulmuş hüquqlarının bərpa olunması və nəticədə vurulmuş maddi ziyanın təmin olunması ilə bağlıdır. Bu istiqamətdə də biz xüsusi idarə yaratmışıq. Bu idarə xüsusən cinayətlər nəticəsində, xüsusən iqtisadi cinayətlər, korrupsiya cinayətlərinin nəticəsində vurulmuş ziyan nəticəsində ziyanın bərpa edilməsi və vətəndaşlara, dövlətə vurulmuş ziyanın bərpa olunması bu sahədə fəaliyyət göstərəcək bir idarədir. Bununla da bağlı hesab edirəm ki, artıq bu idarə kifayət qədər uğurlu fəaliyyətə başlayıbdır. Biz səylərimizi daha da bu istiqamətdə artırmalıyıq. Növbəti bir fəaliyyət istiqamətdə xüsusi araşdırmalar idarəsi Baş Prokurorluqda yaradılıbdır. Yəni, Baş Prokurorluğun bütün qurumları, istər hərbi prokurorluq, istər digər prokurorluğun qurumlarına, rayon prokurorluqla bağlı xidməti yoxlamaların, araşdırmaların həyatını keçirən, ancaq Azərbaycan Respublikasının Baş Prokuroruna tabi olan xüsusi araşdırmalar idarəsi yaradılmışdır. Bax, bu bizim əsas fəaliyyət istiqamətlərindən biridir. Amma digər fəaliyyət istiqamətlərimiz də var, hansı ki, islahatlar nəticəsində biz onlara da islahatlardan deyəndə mən institusional islahatlardan danışdım və eyni zamanda bizim kadr islahatları da biz həyata keçirdik. Biz kadr islahatları nəticəsində yeni cavan və eyni zamanda kifayət qədər təcrübəsi olan prokurorluq əməkdaşlarını çox mühüm vəzifələrə irəli çəkdik ki, və onlar da bu yeni formatda, belə deyək, yeni mühitdə, yeni zamanın tələblərinə uyğun olaraq öz fəaliyyətinin, prokurorluğun fəaliyyətinin həyata keçirməsini təşkil etməlidirlər. Kadrların yerində olub-olmaması məsələsindən prokurorluğun fəaliyyətinin nə dərəcədə səmərəli olması bundan çox asılıdır. Və biz ümumiyyətlə bu islahatlar nəticəsində mən hesab edirəm ki, əsas hədəflərdən biri ümumiyyətlə prokurorluğun imicini yeniləşdirmək, dəyişmək. Yəni, dəyişmək xəttində yox, sadəcə doğrudan da mahiyyət etibarilə, keyfiyyət etibarilə yeni müstəvidə qurmaqdan ibarətdir. Ən əsası vətəndaşlarla prokurorluq əməkdaşları arasında etimadın daha güclü formada qurulması, vətəndaşların prokurorluğa etimadının artırılması, bax, bu istiqamətdə hesab edirəm ki, bizim üzərimizə hələ də çox mühüm vəzifələr düşür. Amma var artıq bu etimad. Müqayisədə biz keçmiş prokurorluq əməkdaşları ilə indiki prokurorluq əməkdaşlarının qəbul olunması, cəmiyyət tərəfindən qəbul olunmasında biz bunu hiss edirik. Hesab edirəm ki, bu sahədə biz daha çox işləməliyik. Yəni, prokurorluq əməkdaşı sadə olmalıdır. Prokurorluq əməkdaşı təvazökar olmalıdır. Prokurorluq əməkdaşı peşəkar olmalıdır. Prokurorluq əməkdaşı bütün sahələrdən onun biliyi olmalıdır, bilgisi olmalıdır. Kifayət qədər intellektual səviyyə malik olmalıdır prokuror əməkdaşı.
Prokurorluq əməkdaşı əhali ilə diyaloq qurmağı bacarmalıdır. Prokurorluq əməkdaşı lazım olanda öz şəxsi maraqlarını unudub dövlət maraqlarını, vətəndaşların maraqlarını üstün tutmağı bacarmalıdır. Və ən əsası prokurorluq əməkdaşı ədalətli olmalıdır. Çünki biz bəzən deyirik ki, qanunların dəyişilməsi, qanunların təhmilləşdirilməsi, müasir standartlara uyğun olaraq, beynəlxalq konvensiyaların tələblərinə uyğun olaraq yeni qanunların qəbul edilməsi və yaxud köhnələrin təhmilləşdirilməsi, amma bütün bunların əsasında insan faktoru dayanır. İnsan faktoru çox vacibdir. Bütün sahəni, bütün mərhələləri qanunla və yaxud digər hüquq normaları ilə tənzimləmək qeyri-mümkündür və burada insan faktoru çox vacibdir. Prokurorluq əməkdaşının nə dərəcədə ədalətli olması, haqqa ədalətə xidmət etməsi bundan prokurorluğun fəaliyyəti çox asılıdır. Cənab baş prokuror, bu təyinata qədər siz korrupsiya ilə mübarizəyə birbaşa rəhbərlik edirdiniz. Baş prokuror kimi səlahiyyətləriniz və mübarizə imkanlarınız yəqin ki, daha genişdir. Bu sahədə gedən proseslər barədə də istərdim biraz danışaq. Korrupsiya qarşı mübarizə təbii ki, prokurorluğun əsas fəaliyyət istiqamətlərindən biridir və təsadüfü deyildir ki, 2004-cü ildə korrupsiya qarşı mübarizə idarəsi yarananda Cənab Prezident İlham Əliyev tərəfindən baş prokurorun yanında bu idarə yarandı və sonradan bildiyiniz kimi bu idarə çox islahatlar mərhələsi keçdi və son nəticədə baş idarə statusu aldı və həmin idarənin baş idarənin rəisi artıq baş prokurorun müavini statusu verildi. Doğrudan da korrupsiya qarşı mübarizədə görüləsi işlərimiz çoxdur. Bununla bağlı çox mühüm bu dövrdə mühüm işlər görüldü. Mən deməzdim ki, yəni biz bütün məqsədlərə nail olduq, amma biz kifayət qədər işlər görüldü. Ən əsas odur ki, mən xatırlayıram 2005-ci ildə bu idarə təzə yarananda biz beynəlxalq qurumlarla təmasda olanda fəaliyyətimiz o sahədə kifayət deyildi. Amma Cənab Prezidentin siyasi rəhbərliyi ilə həyata keçirilən bax bu islahatlar nəticəsində artıq bütün beynəlxalq qurumlarda, Azərbaycanda korrupsiya qarşı mübarizə qurumlarının kifayət qədər səmərəli fəaliyyət göstərməsi, onların uğurları və bir sıra beynəlxalq reytinglərdə bizim irəlidə olmağımız barədə artıq belə deyək, məlumatlar da vardır, mövcuddur, hesabatlar mövcuddur. Azərbaycan bütün beynəlxalq konvensiyaları bu sahədə qoşulmuşdur. Həm Birləşmiş Millətlər Təşkilatının konvensiyasına, həm Avropa Şurasının konvensiyalarına və bütün onların o konvensiyaların bütün müddəalarını implementasiya etmişdir. Həm bütün beynəlxalq qurumlarla bu sahədə uğurlu fəaliyyət həyata keçirilmiş və eyni zamanda digər ölkələrdən də iki tərəfli münasibətlər də bu sahələrdə qurulmuşdur. İldən ilə istintaq olunan işlərin sayı da daha çox artmışdır və məsuliyyətə verilən şəxslərin də dövlətə vurulan ziyan da müəyyən irəliləyişlər mövcuddur. Amma bütün bunlara baxmayaraq, mən hesab edirəm ki, biz korrupsiya qarşı mübarizə ilə bağlı daha dəqiq zərbələr endirməliyik korrupsiyonlərə qarşı, bu cinayətləri törədənlərə qarşı, bu sahədə deməli korrupsiya şəbəkələri müəyyən edilməklə onların məhv edilməsi istiqamətində və elə məhv edilməsi yerindən də başqaları, başqa şəbəkələr yaranmamaq şərtindən etməliyik. Ziyan ödənilməsi istiqamətində, korrupsiya cinayətləri nəticəsində dövlətə vurulmuş ziyanın ödənilməsi bu çox vacibdir. Bu hesab edirəm ki, dövlət büdcəsinə töhfə olar, yəni dövlət büdcəsinə, vətəndaşlara vurulan ziyanın bərpası bu çox mühümdür. Çünki açıq deyim sizə, bir çox işlərdə vətəndaşlara vurulan ziyanlarla bağlı vətəndaşları daha çox onlara vurulmuş ziyanın ödənilməsi maraqlanılır, nəinki təqsirli şəxsin məsuliyyətə cəlb edilməz. Təbii ki, o da olmalıdır hər ikisi. Yəni, təqsirli şəxs həm məsuliyyətə cəlb edilməlidir, həm də ona vurulan vətəndaşa və yaxud dövlətə vurulan ziyan da bərpa edilməlidir. Bu sayədə hesab edirəm ki, biz tərəfimizdən prioritet istiqamətlər müəyyən edilməlidir. Yəni, mən korrupsiya qarşı mübarizə məsələsini nəzərdə tuturam. Və sistemli və məqsədə yönlü şəkildə fəaliyyətimiz həyata keçirilməlidir. Və ümid edirəm ki, belə də olacaqdır. Bir sualım da bu beynəlxalq əməkdaşlıq məsələləri ilə bağlı olacaq. Bu sahədə əsas tərəfdaşlarınız kimdir? Ümumiyyətlə, necə gedir bu sahədə işlər? Təcrübə mübadiləsi hansı səmərəni, hansı effekti verir?
Birleşmiş Milletler Təşkilatı müvafiq qurumları ile cinayətkarlığa ve narkotiklərə karşı mübarizə ofisindən bağlı biz əlaqəli şəkildə işləyirik. Eyni zamanda Avropa Şurasının korrupsiya karşı mübarizə aparan dövlətlər qrupu GRECO deyilən təşkilatlar Azərbaycan 2005-ci il, 2004-cü ilə həmən deməli qrupun üzvüdür və orada biz 4 mərhələdən keçmişik, yəni dəyərləndirmədən. Onların hamısı uğurla keçibdir. Yəni var Avropa ölkələri hansı ki, o mərhələləri uyğunsuzluq hesabatı tərtib olunub. Yəni onların gördüyü işlər qeyri-məqbul hesab ediliblər. Amma Azərbaycan 4 mərhələnin hər bir dördündə çox uğurla keçmişdir. Hətta 2019-cu ildə aparılan təhlillərə əsasən bizim bölgədə postsovət bölgəsində GRECO-nun tövsələrini icra edən ölkələr arasında Azərbaycan birinci olaraq qeyd edilmişdir. Eyni zamanda İqtisadi İnkişaf və Əməkdaşlıq Təşkilatı ilə bağlı həmin qurumun deməli antikorrupsiya şəbəkəsi var. Həmin şəbəkə ilə orada da 4 mərhələdən bir keçmişik dəyərləndirmədən və kifayət qədər Azərbaycanda həm antikorrupsiya qanunvericiliyi və eyni zamanda o qanunvericiliyin təcrübədə tətbiqi bütün dünya standartlarına uyğun qəbul edilibdir. Dünya Bankında layihələri var bu sahədə. Biz onunla səmərəli fəaliyyət göstərdik. Eyni zamanda Avropa İttifaqının müvafiq qurumları var. Onlarla da biz bu sahədə fəaliyyət göstərdik. Kifayət qədər bu sahədə uğurlu fəaliyyət olub və bu təbii ki, ölkə prezidenti cənab İlham Əliyevin həyata keçirdiyi siyasətin bir tərkib hissəsi kimi biz bunu həyata keçirmişik. Mən sonuncu sualımı vermək istəyirəm. Azərbaycan prezidenti vətəndaş-dövlət münasibətlərində inzibatını tam formatda səmimiyə dəyişdi. Yəni, əvvəllər dövlət məmuru ilə vətəndaşın münasibətlərində hansısa bir, elə bil ki, əngəl var idi, bir pərdə var idi. Və sizi qəbul edərkən də verilən tövsiyələrdən biri cəmiyyətin yeni avavasının, ovqatının nəzər alınması idi. Yeni konfigurasiya formalaşır cəmiyyətdə, siyasi azadlıqlar və s. və ilaxır. Və prosesləri izləyən jurnalist kimi deyim ki, elə bil ki, qanunun siması xeyli yumşalıb, rəhmdilləşib. Yanılmıram. Bəzən belə bir fikir mövcud olub ki, qanundan vətəndaşlar çəkinməlidir, qorxmalıdır, qanun sərt olmalıdır və s. Mən yanaşmam ondan ibarətdir ki, bəli, vətəndaşlar elə birinci növbədə qanundan prokurorlar qorxmalıdırlar. Yəni, sözün yaxşı mənasında, yəni qanunun tələblərinə icra etməlidirlər. Ümumiyyətlə, tək prokurorlar yox, bütün hüquq mühafizə orqanların, əməkdaşları, yəni hakimlər qanunun tələblərinə tam riayət etməlidirlər. Və burada daha çox, siz dediyiniz kimi, o sərtləşmə, yumşalma, hesab edirəm ki, daha çox burada qanuna hörmət olmalıdır. Qanunlara hörmətlə, qanunun tələblərinə hörmətlə yanaşılmalıdır. Bu çox vacib bir məsələ və hər bir vətəndaş tərəfindən belə olmalıdır. Bizim qanunlar kifayət qədər, onu da qeyd edim ki, humanistdirlər. Yəni, ilk dəfə cinayət törədən, hər hansı bir səhv addım nəticəsində, müəyyən şəraitin təsiri nəticəsində cinayət törədən, böyük ictimai təhlükə törətməyən, az ağır cinayət törədən şəxslər arasında qanun kifayət qədər humanistdir. Və mən hesab edirəm ki, həm bizim prokurorlarımız, həm bizim hüquq mühafizə orqanlarının əməkdaşları bax, bu istiqamətdə çox həssas olmalıdırlar. Əgər doğrudan da bizim vətəndaşlarımız hər hansı bir qanunu pozublarsa və hər hansı bir belə deyək, yüngülləşdirici hallar mövcuddursa, bu çox həssaslıqla və diqqətlə nəzərə alınmalıdır. Yox kimlərsə qanunu çobucasına dəfələrlə pozursa, ümumiyyətlə qanunu dırnaq arası mən deyirəm, qanunu tanımaq istəmirlərsə, qanunun tələblərini qəbul etmək istəmirlərsə, burada bizim sözümüz prokurorların, hüquq mühafizə orqanlarının, əməkdaşlarının sözü, tələbi çox kəsərli olmalıdır. Çox biz qəti olmalıdır və qətiyyətli olmalıdır. Mən hesab edirəm ki, bu çox vacib məsələdir. Amma qaldı, bayaq siz qeyd etdiniz, qanunun yumşaqları, bilirsiniz ki, ölkə prezidentinin bundan bağlı sərəncamı da var, cəza siyasətinin humanistləşdirməsində bağlı. Bu da çox vacib bir elementdir, çox vacib bir məqamdır və biz prokurorlar da çalışırıq ki, daim bu qanunun tələblərinə əməl edək. Təşəkkür edirəm, cənab baş prokuror. Çox sağ olun.